Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual verildi ki, şirkdə cahilliyin üzr olması barədə Quran və sünnədə dəlillər var. Bəli, qardaşım. Şirkdə və yaxud da ki, tövhid məsələlərində cahilliyin üzr olması barəsində həm Qurani Kərimdə Həm Peyğəmbər sallallahu aleyhi ve sellemin pak sünnəsində, həmçinindəki bu ümmətin imamlarının yazıb qoyduqları kitablarında onlardan bizə gəlib çatan sözlərində cahilliyin üzr olmasına dəlillər var. Xüsusən də ki, şirk məsələsində. Nə qədər bəzi müasir alimlər arasında ixtilaflı məsələ olsa da ki, tövhid məsələlərində və yaxud da ki, şirkdə cahillik üzürdü ya yox, ixtilaf olsa belə qədimdən baxsaq görərik ki, yəni ki, baxıb görərik ki, qədimdən alimlərin Əksəriyyətinin və yaxud da ki, hamısının yekdil bir görüşü olub ki, cahillik hətta tövhid məsələlərində belə üzr ola bilər. Hətta şirk məsələlərində belə, şirkdə belə cahillik üzr ola bilər. Və əlbəttə, yəni, buna Dəlillərdən ilk öncə Allahın kitabından Allah Subhanahu taala Rabbena la tu'akhizna in nesina aw akhtana. Allah Subhanahu taala möminlərin duasını zikr edir. Onlar nə deyirlər? Rəbbimiz biz unutduğumuz və xəta etdiyimiz işlərə görə, əməllərə görə bizi qınama. Bizə bunlara görə əzab vermə. Unudaraq və yaxud da ki, xəta edərək etdiyimiz əməllərə görə. Və təfsir alimləri buyururlar ki, buradakı xəta Adəm oğlunun bütün xətaları daxildir. Hətta şirk belə. Hətta şirk belə. Və başqa ədala subhanət Allah buyurur ki, وَمَا كُنَّا مُعَذِّب۪ينَ حَتَّى نَبَعَثَ رَسُولًا Biz bir qövmə elçi göndərmədikcə onlara əzab vermərik. Biz bir qövmə elçi göndərmədikcə onlara əzab vermərik. Aydındır. Və bu özü də həmçinin şirkdə belə cahilliyin üzürlü olmasına dəlildir. Həmçinin şirkdə belə cahilliyin üzürlü olmasına dəlildir. Və həmçinin yenə dəlillərdən Allah subhanət Allah buyurur ki, Rusulən mübəşşirinə və munzirinə liəllə yəkunə linnəsi aləllahi hüccətun bə'dər rusul. Biz müjdə verən və qorxudan elçilər göndərdik ki, insanların elçilərdən sonra, baxın, insanların elçilərdən sonra, Allaha bir bəhanəsi qalmasın. Bir bəhanə uydurmasınlar. Bir üzr gətirməsinlər. Amma haçan, nə vaxt? Rasullar gəldikdən sonra. Və vacibdir ki, küfrə və yaxud da ki, şirkə düşən kimsə ona Rasulun dəvəti çatdırılsın. Ona Quran-ı Kərim və Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisləri çatdırılsın. O başa düşsün bunu. Aydındır. Həmçinin bu dəlildə, həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, İnna Allaha qad təcavəzə an ümməti əl-xata və nisyan. Həqiqətən Allah subhanət Allah ümmətimdən unutqanlığı və xətanı bağışladı. Onlardan bunu keçdi. Ümmətimə xətaya düşdüyü və yaxud da ki, unutduqlarına görə
onlardan affetti. Aydındı. Ve yine hata burada, yani hatta şirkin özü belə bura daxildir. Hatta şirkin özü belə bura daxildir. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem başka bir hadiste buyurur ki, sahih hadisti, yani bir günahkar bir kişi olur ve o ölmemişten önce evlatlarına deyir ki, ben öldükten sonra beni yandırın ve benim külümü küleye sepin. İn kadira aleyye Rabbi leyuazzibeni azaben ma azzabahu ahaden. Deyir ki, eğer Rabbim beni azap vermeye kadirdirse, onda mənə elə bir əzab verər ki, heç kəsə vermədiyi əzabı verər. Zahirən bu etiqad, zahirən bu söz küfürdür. İnsanı İslamdan çıxarandır. Yəni insanın etiqad etməsi, insanın deməsi ki, əgər Allah məni diriltməyə qadirdirsə. Yəni insan şəkk edir ki, Allah onu diriltəcəyi yoxsa yox. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, övladları da beledir bu kişinin. Ve Allah subhanahu teala hemen kimseni diriltir. Elbette ki Allah'a çetin gelen bir iş yoktu. Allah subhanahu teala onu diriltir. Ve Allah subhanahu teala ona buyurur ki, Mâ hemeleke sana'te. Seni bunu etmeye mecbur eden ne oldu? Ki sen belə əmr etdin övladlarına. Ve həmin adam deyir ki, Rabbi xaşyətək. Rəbbim, səndən olan qorxum. Sənə olan qorxum məni buna məcbur etdi. Məni bunu deməyə gətirib çıxardı. Ve Allah subhanahu taala onun günahını bağışlayır. Ve Allah subhanahu taala həmin kimsənin günahını bağışlayır. Ve xülasə, elbette bu barədə, yani bir neçə dəqiqə və yaxud da ki bir neçə ses yazı ilə, yani bu mövzunu həll etmək mümkün deyil. Yani bu ümmətdə ixtilaf olan və yaxud da ki problem yaranan məsələlərdəndir. Yani əksər cəmiyyətləri və yaxud da ki bütün cəmiyyətləri bürüyən məsələlərdəndir. Yani bazı kimseler bu meselede hata eləyir. Ve bazı kimseler hatta doğru götürseler belə doğru tətbiq edə bilmirlər. Ve müxtəlif insanlar var. Ve xülasa budur ki, hatta şirk meselelerinde, hatta tövhid meselelerinde şirkte belə cahillik üzürdü ve buna Quran ve sünnədən dəlillər var ve İmamlardan, təfsir imamlarından, hədis imamlarından, digər imamlardan, onların sözlərindən dəlillər var. Və həmçinin də ki, bu elm əhlinə qayıdan bir məsələdir. Barakallahu fikum.